Ayaqla torpağın öpüşməsindən doğulub böyüyür yollar həyatda. Tapdana-tapdana min illər boyu ömür qazanıbdır ayaqlar hatta. Gəlimli gedimli yol nəsillərin ölməz abidəsi, əmanətidir. Tapdanmaq insanın şərəfsizliyi, tapdanmaq yolların ləyaqətidir. İnsan qədəminə tamarzı qalmaq, yolların bağrına çəkilən dağdır. Dünyada ayaqlar altda yaşamaq, bircə yollar üçün alçalmamaqdır.